Proqramla biz tamaşaçılar həftəlik yekun proqramla qarşısındayıq və uzun müddətdir ki, mətbəx bölümümüz yox idi. Və biz düşündük ki, bugün cümə günündə bir istirahət olsun deyə mətbəx bölümünə müraciət etdik və yeməkləri də çox sevirik. Yeməkləri də çox sevirik və burada mətbəx bölümündə yəqin ki, daimi izləyicilərimiz biləcəklər. Adətən Həbibə xanım bizimlə olur, Həbibə Hüseynova. Həbibə, xoş gəlmişsiniz. Həbibə buradadırsa başqa bir canlanma olur. Həm söhbətləri ilə, həm yeməyə olan sevgisi ilə. Xoş gəldiniz. Çox sağ olun, xoş gəldiniz. Böyük bir ləzzətin həm qoxusunu, həm də dadını duya bilirik. Düzdür, Azad üçün bu biraz qəribə gələ bilər bu zamanlarda. Yəni, Azadın bir rahatlığı olacaq yalnız və yalnız 24 mayda. Artıq 24 may tarixindən etibar Azad bir dərindən nəfəs alacaq. Bəlkə də ondan sonra yediyi hər bir təamın dadını duya biləcək. Və ona görə də 23 konsert olacaq, 24-də artıq Azad istirahət edəcək. Həbə xanım, bugün nə hazırlayırıq, necəsiz, haradaydınız? Yerimizə gözümüz yolda qalmışdı. Xoş gəlmişsiniz. Xoş gördük sizi. Mən hardaydım. Mən elə həmişəki kimi sizi gözləyirdim ki, çağırasınız, dəvət eləyəsiniz. Mən də gələm. Bu günləri çox dadlı. Yenə deyirəm, asan başa gələn, amma bir o qədər də ləzzətli və hətta onu da deyim ki, restoranların şah yeməklərinə çevrilən bir rulet hazırlayacağım. Nə gözəl. Ruleti hazırlamaq üçün indi hal-hazırda operatorumuz yavaş-yavaş Bu rulet şirin yox, toyuq ruletidir. İçərisi göbələkli, qaymaqlı bir rulet. Mən sizdən xahiş edəcəm ki, bu iki göbələyi biz ayırarıq, ona biraz duz istiot vurarıq, yanında qoyarıq. Baş üstə, mənim gözüm səndən yanır, biri mənim ona görə. Nə lazım olacaq bizə? Bizə nə lazımdır? Bizə lazımdır toyuğun filesi, onu farş halına getirir, yəni ət maşından keçirdirik. İçərisinə duz, istiot, sarı kök, ədviyyatlar zövqə görə vurulur, ora soğan vurulmur. İndi deyəcəm niyə? Ona görə ki, içərisinin onun bir qarniri var, içərisinə nə gedəcək? Deməli, soğanı kub formasında doğrayırıq, qızardırıq, göbələyi qızardırıq, soğandan bir yerdə, yenə deyirəm, içərisinə ədviyyat vurulur, ən sonunda qaymaq əlavə edirik. Və qaymağı da elə etmək lazımdır ki, indi burada göstərəcəm, su salmasın və çürüməsin. Əsas məsələ lazımdır, qaymağımız çürüməsin, onun tempini tutmaq lazımdır. Hazır olandan sonra toyuğumuzu yayırıq bir listin içərisinə. Yaxşı olar ki, bir kağız da sərərik, yağlı kağız sərərik ki, bəli, yapışmasın. Sonra bu hazırladığımız içiliyi onun içərisinə səririk və başından biraz saxlayırıq ki, çünki ruleti bükəndə onun içərisi qabağa önə doğru gəlir və onu saxlayırıq ki, o fırlatdıqca o önə gəlməsin. Bükürük, üzərinə biraz tomat çəkirik, 180 dərəcə, alt-üst rejimdə 15-20 dəqiqə bişiririk. 15-20 dəqiqə? Bütün bu sadaladıqlarımız çatacaq. Bəli, çatacaq. O zaman sizə uğurlar arzulayırıq, başlaya bilərsiniz və mən istəyərdim ki, təbii ki, günə davamını davam etdirirsə, Həbə xanım artıq öz işinə başlayır, amma Azaddan da bir soruşmaq. Mətbəxlə bağlı, nəsə pişirmək, bacarıq. Mətbəxə tərəf gedim, odur ki, operatorlarımızla bərabər elə biz də üst tuturuq Həbə xanımın yanına. Qoxu bizi çəkir mətbəxə. İlk növbədə mən bir anlıq başımı çevirdim, baxdım, gördüm ki, Həbə xanım artıq sobaya qoyub ruleti hazırlamağı, toyuq göbələkli ruleti sobaya qoyub hazırlamağa və bunun üçün də 15-20 dəqiqə vaxt lazım olduğunu dedi. Niyə bu qədər sürətli getdik və biz çatıra bilmədik, nələr baş verdi? Mənə hər zaman bu sualı verirlər ki, ay Həbibə, necə olur, sən bunu belə tez bilmirəm, məndən asılı olmayan bir şeydir. Yəni, evdə də iş görərkən çox cəld iş görürəm və bir iş görərkən bir neçə işi də o işlə bərabər eləyə bilirəm. Bir məsələ var idi ki, burada mənə narahat edirdi, o prosesi izləmək istədim ki, qaymağımız doğru düzgünmü hazırlandı? Buradan saxlamışam, gördüyünüz kimi. Yəni, çürümə yoxdur. Toyuq ruletinin içəriyi, baxın, budur, içliyi budur, göbələk, soğan, qaymaq, gördüyünüz kimi çürüməyib. Çürüyəndə necə olur? Çürüyəndə necə qatıq, çürüyür, pitik olur, belə dağılır. Eyni qaymaq da o cürünə dağılır. Yaxşı, bunun sirrinə də deyil, ola bilər? Onu da bəli-bəli açıqlayacağım. Xanımlar var ki, istifadə edərkən tökürlər tavaya və bilmədən onu çürüdürlər. Mən artıq, yəni bunu bildiyimə görə mən tökürəm. Deməli, bax, soğanı əlavə elədik, yağla. İndi deyəcəm, xanımlar neynəsin ki, o çürüməsin. Hazırladığımız soğanla göbələyin, avtomatik olaraq göbələyin suyu çıxır. Bəli. O sudan ehmallıca qaymağın üzərinə yavaş-yavaş əlavə edib qarışdırsınlar. İsti soyuq tənzimləsin bir-birini və o qaymağı ora əlavə etsinlər. Amma burada soğanın da yağı da var. Bəli, fərqli, yəni olar, yəni içərisinə əlavə edib
bişirsinlər. Mən artıq öyrəşmişəm onu ora əlavə Tərbiyələndirmə deyir türklər. Bəli. Yəni ki, çürüməsin deyə xanımlarımız onun orada hazır olan suyundan yavaş-yavaş qaymağın içərisinə əlavə etsinlər, qarışdırsınlar və o ilıq formada həmən qaymağı əlavə etsinlər yeməyin içinə və bu da çürüməyəcək. Daha çox sirləri açıqlayacaq, sizə bu təqdim edəcək, amma hal-hazırda Azərbaycanımızın gözəl dilbər güşəsi ilə bağlı çox maraqlı görüntülər təqdim olacaq. Bu bizim hər Оставят и прочь.